Rusya xarici işlər naziri Sergey Lavrov Azərbaycanla həmkarı Ceyhun Bayramovla görüşdən sonra Bakıda keçirilən mətbuat konfransında Ermənistanın Azərbaycana minalanmış ərazilərin xəritələrini verməkdən imtina etməsi məsələsinə münasibət bildirib. <laughs> вопросы имеющие гуманитарное значение, а вот Пись bütün humanitar məsələlərin, xüsusən də minalarla bağlı məsələləri mümkün qədər operativ şəkildə və ilkin şərtlər olmadan həll edilməsini tərəfdarıyıq. Мы обсуждали этот вопрос несколько дней назад в Ереване. Bu məsələni İrəvanda müzakirə etmişik. Mənə elə gəldi ki, Ermənistana rəhbərliyi bu məsələni həll etmək lazım olduğunu anlayır. İlk addımlar atılıb və mən bu barədə Azərbaycan rəhbərliyinə məlumat vermişəm pravlenii byli sdelany, ya o nikh proinformiroval rukovodstvo Azerbaydzhana. Sergey Lavrov bu məsələnin həllinin sürətləndiriləcəyinə və onun tam həllinin tapılacağına ümid etdiyini bildirib.